bir kulam, hiç altında ezilmişem kardeşim. Sevinç bilmez bir məhkum ama ahuzardır sirdaşım. Damğa vurup zencirliyip kullamışlar zindana. Karlı buzlu cehennemler məskan olmuştur bana. Mənə dinmə, sus deyirsən. Nə vaxtacan susacam. Böhranlarım, hicranlarım məhbəsində qalacam. Niyə susum, danışmayın. İnsanlıqda payım var. Mənim ana vətənimdir, talan olan bu diyar. Niyə susum, danışmayın. Türk yurdudur bu torpaq. Oğuzların, İlhanların vətənində kimdir, bal? Susmayacağım. Qoy atsınlar yük altında ölümcə, təhqirlərə dözə dözə düşmən mənə gülümcə. Süt verərkən doğma anam belə demişdir mənə. Səni qurban bəsləyirəm Türk yurduna, vətənə. Bu dünyada azadlığı şan şöhrətdən üstün tut. Alçaqlığı, yalqaqlığı, rəzilliyi sən unut. Sənin sevgin vətən olsun, millət olsun, mən ol. Südüm sənə haram olsun, xəyanət etsən oğul. Necə susun, danışmayım, mən eləyim xəyanət? Hanı sevgi, hanı vətən, de, harada qaldı millət? Mən bir qulam, yerim altın, suyum gümüş, özüm az. Atam məhkum, anam salih, elim hər şeyə möhtac. Dil yaranıb danışmağa mən danışa bilmirəm. Aç qəlbimi, yar sinəmi, ciyər bərəmdir, bərəm. Çoram aldı sürün məktəbinə, var mıdır bana? Nə vaxtacan çörək için girəkar alçaq dona? Mən Azəri övladıyam, dərin əqlim, zəkan var. Nə vaxtacan çiğnimizdə gəzizləşdir yağ var. Nə qədər ki, hakimlik var, məhkumluq var, mən varam. Zülmə qarşı üsyankaram, əzilsən də susmaram.